səhər tezdən Ermənistan silahlı qüvvələri Azərbaycana qarşı növbəti hərbi təhribat törətmişdir. Azərbaycan ordusu geniş miqyaslı əks-hücum əməliyyatına başlamışdır. Ermənistanın hərbi təhribatı planlaşdırılmış təhribatdır. Demişdim ki, təcavüzkər dövlət dayandırılmalıdır. Onlar yeni müharibə hazırlaşırlar. Bizim mövqeyimiz beynəlxalq hüquqə və ədalətə əsaslanır. Biz öz torpağımızda vuruşuruq. Bugün Azərbaycan ordusu Azərbaycan torpaqlarında düşmənə sarsıdıcı zərbələr edir. Bugün Azərbaycan ordusu öz torpağında Azərbaycanın ərazi bütövlüyünü qoruyur, müdafiə edir. Erməni əskərinin bizim torpağımızda nə işi? Ermənistan işğalçı dövlətdir və bu işğala son qoyulmalıdır və son qoyulacaq. Biz haqq yolundayıq, bizim işimiz haqq işidir və biz zəfər çalacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirini Hədəf Analitik İnformasiya proqramı davam etdirir. 27 sentyabr şəhidlərimizin anım günü əlbəttə ki, Azərbaycanın şanlı tarixində, əcdadımızdan bizə miras qalmış o tariximizdə özəl bir yerə malikdir. Nə üçün? Çünki biz 30 il ərzində torpaqlarımızı işğal altında saxlayan təkcə Ermənistanın deyil, bütövlükdə onun arxasında dayanan əslində mahiyyətcə, dəccal mahiyyətli olan həmin o qüvvələrin üzərində də parlaq qələbə qazandıq. Azərbaycan millətinin tarixində bu yer özəl bir yerə malik olacaq. Hər zaman bu cümləni xüsusilə təkrarlamaq tamamilə yerinə düşür. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, qəhrəman ordumuzu, əskər zabitlərimizi, generallarımızı hifz etsin. Bugün biz 27 sentyabr anım gününün əhəmiyyətindən qazandığımız qələbənin Azərbaycan tarixindəki yerindən və təbii ki, gələcək nəsillərimizə bu mənada verdiyimiz mesajlardan danışacağı studiyamızın qonaqları ilə. Beləliklə, hədəfin qonaqları. Elşad Həsənov, təhlükəsizlik üzrə ekspert, xoş gəlib proqramımıza. Sağ olun, xoş gəlmişsiniz. Həmçinin Milix Yevdayev, Dağ Yahudiləri Dini İcmasının rəhbəri. Milix müəllim, siz də proqramımıza xoş gəlmişsiniz. Həmçinin Elxan Şıxəliyevi də salamlamaq istəyirik, hərbi ekspertimiz. Siz də xoş gəlmişsiniz proqramımıza. İndi rejissor bildirdi, biz Elxan müəllim, bax sizinlə dəvət edirəm xəritə üzərində bu qələbəni necə qazandıq, hərbi baxımdan izah edin. Bax, ona görə də çox uzatmadan dərhal sözü sizə vermək istəyirəm. Buyurun Elxan müəllim. Elxan müəllim, nə baş verirdi 4 il öncə bu günlərdə? Bu xəritədə göstərilən arealda Ermənistan silahlı qüvvələrinin 1-ci ümum qoşun ordusu tərkibində 2 diviziya ilə Zəngilan, Cəbrayıl, Füzuli, Xocavənd istiqamətində 18-ci diviziyası ilə Ağdam, Tərtər, Ağdarı istiqamətində 10-cu diviziyası ilə bizim o dönəm üçün şərti sərhəddə təmas xətti deyək, sərhətdir. O vaxtki təmas xəttində bugün səhərdən atəşkəsi pozdular və kütləvi olaraq Füzuli, Ağdam, Tərtər istiqamətində artilleriya və min atanlardan yaşayış məntəqələrimizi atəşə tutdurlar. Bunun cavabı olaraq bugün, 4 il öncə bugün səhər saat 6-da Azərbaycan Silahlı Qüvvələri 2 istiqamətdə dediyimiz şimal istiqaməti Tərtər Ağdarı istiqaməti və cənub istiqamətində Xocavənd, Füzuli, Cəbrayıl, Zəngilan istiqamətində əks-hücum əməliyyatlarına başladılar. Qarşımızda toplam Ermənistan Silahlı Qüvvələrinin 1-ci Ümumi Qoşun Ordusunun tərkibində 7 1-ci eşalonda 7 alayı ilə ehtiyatında da həm Xankəndində, həm də Hadrutda 4 alayı ilə müdafiədə bütün bu qruplaşması ilə Azərbaycan silahlı qüvvələrinə
maksimum müqavimət göstərməyə çalışdılar. O Amma, say bilinirmi nə qədər sayları var idi? 4 il bu gün üçün Ermənistan silahlı qüvvələrinin toplam olaraq dediyim bu o dövr üçün işğalda olan ərazidə 30 minə yaxın əli silahlı hərbçiləri var idi. Onun içərisində qeyri-qanuni birləşmələr də var idi. İndi terrorist qruplaşmaların üzvləri var idi, var idi. Toplam olaraq. Nəyin əslində Azərbaycan silahlı qüvvələrinin o dövr üçün Ali Baş Komandan xatırlayırsınız da xalqa da müraciət etdiyi hərbi vəziyyət elan etdi və əslində bu gün üçün artıq bu sahad üçün Azərbaycan silahlı qüvvələrinin şimal və cənub istiqamətində əks hücumları nəticəsində Füzulinin 3 kəndi azad olunmuşdu. Tərtərin 2 kəndi azad olunmuşdu. Bir də Kəlbəcərin Murovdağ yüksəklikləri artıq nəzarətimizə keçmişdi. İlxan müəllim, onunla keçməmişdən öncə, yəni bu çox danışılır da, Ohanyan səddi, yəni bunu siz izah edin. Burada dəfələrlə, yəni müzakirələrdə qeyd olunub, ermənilərin o dırnaqarası müdafiə xətti eşalonlaşdırılmışdı. Bax, onun da detallarını bir qədər lütfən izah edin ki, yəni aydın olsun xalqımıza ki, yəni qəhrəman ordumuz nəyin üzərində belə parlaq qələbə qazanıb? Burada iki Ermənistan silahlı qüvvələrinin o dövr üçün Azərbaycan silahlı qüvvələri əks hücum əməliyyatları keçirməz arxayınlığı iki səbəbdən yaranmışdı. Birinci onlar çıxdıqları bütün hədlər o dövr üçün, təbii ki, 94-cü ilin atəşkəsində bütün strateji yüksəkliklər Ermənistanın nəzarətində idi silahlı qüvvələrinin. Bu səbəbdən müşahidə qabiliyyətləri güclü idi. İkinci məsələ dediyiniz, 500 kilometr bir cəbhədə Ermənistan təmas vəziyyətində Ermənistan o əlində olan hərbi büdcənin 50%-ni dediyiniz bu Ohanyan həddini yaratmışdı. Əslində Ohanyan həddinin içəriyi nədir? Ohanyan həddi nədir? Ohanyan həddinin içəriyi möhkəmləndirilmiş, gücləndirilmiş mühəndis istehkam qurğuları həddidir. Onun içərisində 6 həddə qazılmış səngərlər. Əgər baxın bu təmas vəziyyətində bir səngər idisə 200 metr, 300 metr aralıqda 6 həddə qazılmış səngərlər idi. Eyni zamanda bütün hədlərin qarşı minalaşmış sahələr idi. Eyni zamanda tel əngəlləri ilə gücləndirilmiş maneələr idi. Hər bir həddin qarşısı bütün təmas vəziyyəti. Bir də bunun üzərinə də video rejimdə müşahidə qabiliyyətini artıran cihazlar quraşdırılmışdı. O minalanma məsələsində ekspertlər də yəni dəfələrlə vurğulayıblar. Ermənilər yəni əslində bizə qarşı nifrətin nümunəsi olan yəni metodlardan istifadə edir. Yəni o nə idi? Yəni üst-üstə bastırılmış minalar anlayışı nə deməkdir? Təbii ki, Ermənistan silahlı qüvvələri ki, onların özlərinin miflərinə görə düşünürdülər ki, burada belə elə bir mühəndis istehkam fortifikasiya qurğuları yaradıblar ki, Azərbaycan silahlı qüvvələri bunu keçmə qabiliyyətinə malik olmayacaq. Düşünürdülər ki, bu mina hədlərindən heç bir halda Azərbaycan silahlı qüvvələri keçə bilməyəcək ki, əsas itkilər bu mina hədlərini, belə deyim, mina hədlərində baş verəcək. Əgər birinci həddə baş verməsə isə ikincidə, üçüncüdə, altıncıya çatanda Azərbaycan silahlı qüvvələrinin şəxsiyyətinin gücü tükənə bilər. Amma yanıldılar məsələsi nədən ibarətdir, bilirsiniz. İndi bu həddin dərinliyi yer-yer 1 kilometrdən 500 metrə qədər bir məsafədə olub. Amma Azərbaycan silahlı qüvvələri bunu bilirsiniz, bu həddi. Bunlar ki, düşünürlər ki, 10 gün Azərbaycan silahlı qüvvələri bu həddi keçə bilməz. 2 saat ərzində keçdilər. Yəni o nə idi? Yəni o maniyənin mahiyyətini izah edin. Mahiyyəti bizim birinci çünki orada deyirdilər ki, yəni mütəxəssislərdən eşitmişik biz. Mina təmizləmək elə anamanın dəfələrlə biz yəni nümayəndələri ilə müsahibələrimiz olub. Bildirirdilər ki, misal üçün lap altda piyada əleyhinə mina, üstündə tank əleyhinə və yaxud da əksinə, üstündə yenə piyada əleyhinə. Və belə bir, yəni necə deyirlər, əslində bu ölsün azərbaycanlı, üzr istəyirəm ifadəmə görə, bir faşizan bir yanaşmanın ideolojim göstəricisidir bu. Yəni, mən bunu soruşmadım. Qəhrəman əsgərimiz onu belə keçə bildi. Bax, onu izah edin lütfən. Nədir? Sonra başqa bir sualım da olacaq, yekunlaşacaq. Biz sizdə mina sahələri 3 cürə bastırılmışdı. Bəli. Birinci şəxsiyyətə qarşı istifadə oluna biləcək partlayış maneələri kimi bizim əsgərimiz hər
bu bölgənin hansı kvadrat metrinin ayağını basacaq idisə, orada partlayış baş verməli idi və əsgəri məsələş olmalı idi. Dediyiniz onların niyyəti onu hesablanmamışdı. Əslində bilirsiniz de, indi beynəlxalq hüquqda humanitar qaydalar. Bu müharibədə Ermənistanın bu ərazidə bu düşüncələrin içərisində heç biri olmuyor. Bu da gəlir tarixi düşmənçilikdən. İkinci mina sahələri isə bunun içərisində zirehli texnikalara qarşı olunan mina sahələri idi ki, onlar da düşünürdü ki, təbii Azərbaycan silahlı qüvvələrinin zirehli texnikaları hərəkət edəndə bu hərdin qarşısında məhv edilsinlər. Üçüncü də qarışıq mina sahələri. O dediyiniz həm gizlədilmiş altında piyada əleyhinə, üzərində tank əleyhinə, zirehli texnikalar üzərinə 1 milyondan artıq bu ərazidə təsəvvür edirsiniz, minalar bastırılmış şəkildə idi. Əslində onun hərbi cəhətdən də belə deyib, bu həddi 1 kilometr dərinlikdə 1 milyon bastırılmış piyada əleyhinə qarışıq mina sahələrindən Azərbaycan əsgərlərinin keçməsi, bu əməliyyatların baş tutması, irəliləməsi. Mən sizə deyim ki, əslində 21-ci əsrin ordusunun sahədəki adımların nəticəsində oldu. Biz təbii ki 21-ci əsrin yəni müharibəsini biz apardıq, amma eyni zamanda əcdadımızın hərbi əsgəri ənənələrini də burada tətbiq etdik. Yəni xüsusilə Turan taktikası haqqında danışılır və burada bizim Müzəffər Ali Başkomandanımızın böyük sərkərdəlik məharəti də çox ciddi şəkildə rol oynayıb. Təbii ki, yəni komandanın bilavasitə, sərkərdənin bilavasitə o göstərdiyi taktiki istiqamətlər bu məsələdə də ciddi yerə malik olub, Elxan müəllim. O nədir? Bax, millətimizə qısa da olsa siz izah edin, sonra yenə də digər qonaqlarımızla davam edəcək. Buyurun. Tamamilə doğru vurguladı Zelnar müəllim. Otto von Bismarck deyir ki, sərkərdələr xalqların taleyidir. Bu səbəbdən bu zamanda, bu dövrdə, 4 il bundan əvvəl, bugün, bu coğrafiyada əşsucum əməliyyatlarına top geçin qərar vermək səlahiyyəti Ali Başkomandana malik olduğu çox riskli idi və doğruydu. Nədən bu özünü doğurdu dediyiniz o taktikada biz sağı göstərib şimal istiqamətindən biz solu vurduq. Nə deməkdir? Baxın, müharibənin birinci 10 günündə şimal istiqamətində, əslində birinci 3 günündə şimal istiqamətində əsas qüvvələri cəmləşdirdik və dediyimiz 30 minə yaxın qruplaşma düşündü ki, bizim əsas istiqamətimiz Tərtər, Ağdərə, Xankəndi istiqamətində olacaq və bütün qüvvələrini ora cəmləşdirəndə biz artıq ikinci istiqamət olaraq Füzuli, Cəbrayıl, Zəngilan istiqamətində müharibənin birinci 10 günündən sonra 130 kilometr bir məsafədə irəliləmə var idi. Dediyim bu Ohanyan həttini də xüsusi təyinatlarımız 2 saatin içərisində keçdilər. Əməliyyatların başlaması ilə bilirsiniz, hərb tarixində dediyiniz o vizyon, strateji, sərkərdə vizyonu olaraq planlaşdırmada heç bir hərb tarixində istifadə olunmayan An-2 təyyarələrin istifadəsi idi. Yanlış hədəf olaraq xatırlayırsınızsa, sərhəd qoşunlarına aid olan An-2-ləri biz yanlış hədəf olaraq havaya qaldıranda qarşı tərəfdə Ermənistanın 18-ci, 10-cu diviziyalına tabiçiliyində olan hava hücumundan müdafiə vasitələrini aşkar elədilər o təyyarələr. Bizim silahlı qüvvələr onları məhv edəndən sonra hücum əməliyyatları daha uğurla keçdi. Bu yanıltma taktikasında heç bir müharibədə belə aldatma tədbirləri planlanmamışdır. O detalları yenə də biz Elxan müəllim danışacağıq. Çünki bitməz, yəni mən bilirəm sizə. Başlanğıcı dedim hələ. Sizə söz versəm, bu bitməyəcək. Amma buyurun yerinizə əyləşin. Ancaq həqiqətlərdən biri ondan ibarətdir ki, bu müharibənin qazanılmasında Azərbaycan millətinin lideri Prezident İlham Əliyevin müstəsna xidmətləri oldu. Təbii. Və bu təkcə sadəcə hərb meydanında deyil. Ona görə də burada təklif edərdim ki, o günlərdə Prezident İlham Əliyevin verdiyi mesajlardan bir iqtibasa baxaq, sonra Elşad müəllimə davam edəcək. Buyurun. 27 sentyabrda erməni silahlı birləşmələri bizə qarşı növbəti hərbi təhribat törədib. Mən onları xəbərdar etmişdim. Onlara BMT kürsüsündən sözlərimi demişdim. Bütün beynəlxalq ictimaiyyətə sözlərimi demişdim ki, Ermənistan yeni müharibəyə hazırlaşır. Ermənistan dayandırılmalıdır. Əfsuslar olsun ki, beynəlxalq ictimaiyyət və bu məsələlə məşğul olan tərəflər lazım səviyyədə erməni
hökumətinə təsir edə bilməmişlər. Əgər onlar işğalçını dayandıra bilmirlərsə, Azərbaycan əskəri onları dayandıracaq. Azərbaycan əskəri onları öz torpaqlarından çıxaracaq və haqq ədaləti bərpa edəcək. Mən demişdim ki, əgər iyul və avqust aylarında bizə qarşı törədilmiş hərbi təhribatlar təkrarlanarsa, Ermənistan peşman olacaq və sözümdə dururam və bugün döyüş meydanında əldə edilmiş üstünlük, azad edilmiş yaşayış məntəqələrimiz, azad edilmiş strateji yüksəkliklər bir də onu göstərir ki, Azərbaycan əskəri, Azərbaycan zabiti öz vətəndaşlıq borcunu şərəflə yerinə yetirir. Eşad müəllim, həmin günləri xatırladaq. Yəni, gözlər bizim üzərimizdə idi. Bəli. Azərbaycan xalqı necə davranacaq? Prezident İlham Əliyevin qətiyyətli mövqeyi ortalıqdaydı. Yəni, müharibə başlanmışdı və beynəlxalq ictimaiyyət də bu mənada adekvat davranmırdı. Beynəlxalq ictimaiyyət dediyimiz, yəni o ölkələr ki, hər zaman bu məsələnin uzadılması və nəhayətində Ermənistana daha çox yəni imtiyazlar verilməsi hədəfləri bundan ibarət idi. Amma biz oynanan bu oyunu pozduq. Bax, o necə pozduq? O, necə deyərlər, türkiyəli qardaşlarımızın təbirincə desək, ölkəmizə qarşı oynanılan bu algı operasyonu deyilən və qarayaxma kampaniyası, yəni devizləri ilə həyata keçirilən, bax, bunu biz necə pozduq, bu barədə danışın, ondan sonra başqa yenə suallarım olacaq. Buyurun. Bir məmumiyyətlə, doğrudan da 44 günlük zəfər müharibəmiz, mübarizəmiz uğuruna başa çatdı. 27 sentyabr 2020-ci ildə həmin günün başlanğıcı oldu. Məhz hər tarixində doğrudan biz ilklər yazdıq. Məhz bunların hamısında Ali Baş Komandan rəhbərliyi ilə elədik. Hamı, xalqımız bilir ki, həmin dövrdə Müdafiə Nazirinin rəhbərliyində müəyyən dəyişikliklər etdi cənab prezident. Bəzi adamlar kənarlaşdırdı. Özü orada getdi, iştirak etdi, operativ müşavirə keçirdi. Türkiyədən olan generallarla bircə planlar hazırlandı və planlar, İlxan müəllim deyən kimi, ermənilər gözləyirdi, biz Ağdam istiqamətindən hücum edəcək, amma biz digər tərəfdən, Cəbrayıl tərəfdən, Füzuli tərəfdən hücuma keçdik və elə birinci gündən biz bir neçə kəndimizi azad elədik. Və doğrudan da həmin dövrdə Ali Baş Komandanın çox böyük rolu, çox böyük iradəsinin, qabiliyyətinin olduğu bir daha üzə çıxdı. O bütün dünyaya göstərdi ki, xalqın lideri necə olar, prezident necə olar. Hər gün o ideoloji müharibədə də qalib gəldi. O qısa müddətdə 30-dan artıq müsahibə verdi. Hətta bir dənə erməni yönümlü Alman jurnalistinin də yerində oturtdu. Ona sərt cavablar verdi. Sizin filan yerə, filan yerə sizin üçün əzizdir mi? Bəli, əzizdir. Qarabağ da bizim üçün elə əzizdir. Yəni, doğrudan da Azərbaycanın prezidenti, Ali Baş Komandanımız həmin müharibə dövründə gecəsini gündüzə qatdı, yatmadı. Həm cəbhə bölgəsində oldu, həm xalqın içində oldu və xalqı öz ətrafında yumruq kimi birləşdirdi. Və bunun da səbəbi, əsas mənbəyi 1994-cü ildə Ulu Öndər tərəfindən qoyuldu. Əsrin müqaviləsi bağlandı. Eşad müəllim, bax, dediniz ki, yəni, cənab prezidentin müsahibələri var idi. Bəli. Çünki, yenə deyirəm, bugün də biz o prosesləri görürük. Yəni, total şəkildə üstümüzə gəlirlər. Elə biz antiterror əməliyyatlarının il dönümü günündə də Bəli. Bunu gördük. O mətbuatlarda yazılanlar və bu əslində bir mərkəzdən idarə olunur və məlum mərkəzlərdir. Amma həmin gündə, həmin dəqiqədə, həmin anda onların cavabı verilməli idi. Və bizim millətimizin lideri də o cavabı vermişdi. Baxaq, Alman jurnalistə o dediyiniz müsahibədən bir iqtibasa. Biz orada, bu ərazidə olduqda, bizdə bir sual ortaya çıxdı. Nəyə görə Qarabağ Azərbaycan üçün belə önəmlidir? Orada resurslar var, yoxsa bu bir rəmzi məna daşıyır? Elzas və Lotaringiya sizin üçün önəmlidir? Bavariya sizin üçün önəmlidir? Yaxud Reyn-Vestfaliya? Bu bizim torpaqdır, bizim ərazimizdir. Beynəlxalq səviyyədə tanınan,
Bu resurslar məsələsi deyil, əsas resurslar burada, Bakıdadır. Bu ədalət məsələsidir, bu milli qürur məsələsidir və bu beynəlxalq hüquq məsələsidir. Beynəlxalq hüquq və bütün beynəlxalq ictimaiyyət Dağlıq Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Biz ədaləti bərpa edirik və biz 27 il ərzində kağız üzərində qalan BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra edirik. Yəni Elzas, Lotaringiya bilirik ki, Almanya ilə Fransa arasında necə deyirlər, ömür boyu mübahisə mövzusu olub, müharibələr olub. Bu gün də hər nə qədər biz Avropa İttifaqında birik deyirlərsə də, bu gün də bilənlər bilir. Elzas, Lotaringiyada Almanyanın gözü var, elə deyilmi? O cümlədən də Fransanın başqa torpaqlarda gözü var və bu qaçılmaz bir həqiqətdir. Ona görə də həmin anda Eşad müəllim. Belə cavab verilməliydi, elə deyil? Tamamilə düzdür. Bilirsiniz mən, bunun üçün də doğrudan da çox bilikli olmaq lazımdır, çox məlumatlı olmaq lazımdır, təhsilli olmaq lazımdır. Azərbaycan prezidentinin həyat yolu gözümüzün qabağındadır. Ona görə mən doğrudan da Rusiyalı politologlar Heydər Əliyev ənənəsini davam etdirən İlham Əliyevin çıxışlarına heyranlıqla baxırlar. Və həmin dövrdə də yadınızdadır. Deməli, Paşinyanın çıxışı olurdu və İlham Əliyevin çıxışı olurdu. Onun Rusiyadan ötəridə mən dəfələrlə baxmışam, müqayisə ediblər. Və Karoçenkonun çox gözəl ifadələri var ki, yüksək təhsil, Moskva təhsili və Azərbaycan xalqın sevməsi prezidenti bu səviyyədə bütün əhalini həmin dövrdə öz ətrafında birləşdirdi. Xalq ancaq qələbəyə nişanlandı, fokuslandı. Və gecə gündüz, mənim yadımdadır, təsəvvür edin ki, hamı hərbi komissarın qabağında idi. Hamı getmək istəyirdi. Hətta yaşı düşmən bizim cavan uşaqlarımız, bu nə idi? Bu milli ruhun bir oyanışı idi. Həmin milli ruhu da neçə illər onun öncə biz xalqımız qaldırdı. Azərbaycan prezidenti qaldırdı. Və onu bu cür yetişdirdi ki, həmin oğlanlarımız, övladlarımız da Əli Yalın, Şuşanın sıldırım qayalarını cırmaqla çıxdılar, tanksız, topsuz Şuşanı azad edədilər. Bu, hərb tarixində yazılan bir böyük qəhrəmanın səhvəsidir. Eşad müəllim, yəni, mənfur düşmən biz bilirik ki, yəni, bizim təhlükəsizliyimizi təhdid edirdi. Milli təhlükəsizliyimizi təhdid edirdi və bu məsələdə də, yəni, siz məhz o istiqamətdə daha çox dərin biliklərə sahibsiz, bu istiqamətdə də 30 il ərzində hər şey etmişdi. Yəni, metroların partladılması, terror aktlarının törədilməsi və s. Bu risklər də vətən müharibəsinin gedişində açıq danışaq mövcud idi. Amma bunu bərtaraf edən bizim milli təhlükəsizliyimiz məsələsində rol oynayan, gözə görünməyən qəhrəmanlarımız var idi. Nə qədər mümkündürsə, yəni təbii ki, sirlər siz daha yaxşı bilirsiniz, o istiqamətdə, yəni, lütfən, yəni, fikirlərinizi bölüşün. Oldu, çox sağ olun, verdiyiniz suala görə. Doğrudan həmən müharibə dövründə Azərbaycan təhlükəsizlik orqanlarının apardığı əməliyyat işlərindən bəziləri geniş ictimaiyyətə məlumdur. Onlardan biri də, hamımız yadımızdadır, Yerevanın mərkəzində, onların idarələrində, baş idarələrində, ofislərində Azərbaycan himni səslənməyə başladı. Azərbaycan şeiri səslənməyə başladı. Azərbaycan mahnısı səslənməyə başladı. Yəni, bunlar daxildə təşvişə düşdülər. Yəni, burada müharibə gedir, Azərbaycan öz torpaqlarını azad edir və digər tərəfdən də artıq Azərbaycan İrəvandadır. Çünki biz bu işə çox uzun illərdir hazırlaşmışdıq. Bizim təhlükəsizlik orqanlarının apardığı çox böyük əldə etdiyi əməliyyat məlumatları məhz bizə o qələbəni daha da asanlaşdırdı. 44 gündə müharibə bitdi. Yadımıza salaq, bugün Rusiya-Ukrayna müharibəsi 450-ci gündür. Yaxın şərqdə İsrail-Həmas müharibəsi artıq neçə aydı gedir. Ancaq biz ildırım sülhündən öz torpaqlarımızı azad etdik. Burada da, yenə deyirəm, bütün xalq, bütün təşkilatlar, orqanlar birləşdi və xüsusilə də təbii ki, həm hərbi kəşfiyyatın, həm də dövlət kəşfiyyat xidmətinin, təhlükəsizlik xidmətinin böyük əməyi oldu. Onların apardığı əməliyyatlar sayəsində sonra da biz həmin hərbi cinayətlər törədənlərlə caniləri tutduq, gətirdi. İndi necə deyirlər, bizim 6-cı mərtəbədə çay içirlər. Belə demək mümkünsə. Mərtəbələrin sayı deyil.
təbii ki, şərt olaraq deyirsiniz. Bəli, bəli, bunları. Təbii, təbii. Eşad müəllim, bizim əməkdaşlarımız, bax, həmin yəni hadisələrin, vətən müharibəsinin getdiyi günlərdə baş verən proseslərlə bağlı, bəli, can verib, can aldığımız o qəhrəmanlıq savaşı ilə bağlı bir video çarx hazırlayıblar. Ona baxaq, sonra Milik müəllimə davam edək. Buyurun. Bugün ölkəmiz üçün tarixi bir gündür. Bugün Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinə son qoyulur. İmzalanmış üçtərəfli bəyanat məsələnin həlli istiqamətində hesab edirəm ki, son nöqtə olacaq. Bu bəyanat Ermənistanın hərbi kapitulyasiyası deməkdir. Şuşanın azad edilməsi, noyabrın 9-unda 72 yaşayış məntəqəsinin azad edilməsi və sentyabrın 27-sindən bu günə qədər 300-ə yaxın yaşayış məntəqəsinin azad edilməsi Ermənistan ordusunun belini qırır və məcbur olub Paşinyan bu bəyanata öz imzasını atdı. Bu qələbəli düşməni məcbur etdi ki, Ağdam, Laçın, Kəlbəcər rayonları bizə siyasi yollarla qayıdı. Hər kəs bizim gücümüzü gördü. Hər kəs bizim dəmir yumruğumuz nədir anladı. Ona görə qovmuşuq onları. Əcəb deyiləmişik. Bugün böyük qürur ilə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan! Həmin günlərdə biz həm də bir ideoloji istiqamətdə nəyi görürdük? Görürdük ki, Ermənistan əslində 30 il ərzində Azərbaycanın daxilində burada yaşayan etnik qruplar, müxtəlif xalqlar qardaşcasına yaşayan və birlikdə bu ölkəni quran, inkişaf elətdirən nifaq toxumu səpmək üçün hər şey etmişdilər. Burada biz bilirik, universitetlərində, ayrı-ayrı mərkəzlərində, həm İrəvanda, eyni zamanda Ermənistandan kənarda tədbirlər keçirilirlər. Xüsusi, məqsədli şəkildə milyonlarla bu istiqamətdə vəsaitlər xərclənmişdilər. Və məqsəd də oydu ki, Azərbaycan millətini, Azərbaycan xalqını daxildən parçalaya bilsinlər və həmin günə məhz hazırlaşırlar. Yaşad, mən doğru söyləyirəm də. Amma bu mənada da xalqımız yumruq kimi birləşdi. Milik müəllim, bunun sirrini nə üçün həmin gün yahudisi, müsəlmanı, xristiyanı, bu ölkənin evladları yumruq kimi birləşib o düşmən Ermənistana qarşı savaşdılar və hamımızın torpağını onun, necə deyərlər, işğalından qurtardılar. Bunu sizin dilinizdən eşidək, təkcə biz yox, bizdə xaricdən baxan və dörd gözlə baxan ki, bunların birliyini biz necə poza bilərik? Yəni, bu gün də beyinlərində o var, amma biz bu oyunu necə pozduq? Bir də sizin dilinizdə işləyək. Birinci növbədə Azərbaycan dünya dövlətləri içərisində, inkişaf etmiş dövlətlər içərisində də Azərbaycanda dini və mədəni müxtəlifliyin harmoniyasını yarada biliblər.
və həmən harmoniyadır ki, bugünkü gündə Azərbaycanın tolerantlıq modeli adlanır. Azərbaycanın multikultural mühiti yaradılır. Əgər bugünkü günü hamımız böyük qürur hissi ilə yad edirik, anım günü olsa da belə, bu tarixə yazılmış anım günüdür. Bu, insan təfəkkürünə yazılmış tarix günüdür. Ona görə də biz bu günü, yüzillər keçsə də, bu günü böyük qürur hissi ilə biz qeyd edəcəyik. Müdriklərin belə bir kəlamı var ki, güzgü ondan ötürü deyil ki, güzgüyə baxıb öz, deməli, özünün kamilliyindən zövq alasan. Güzgü ona görədir ki, kimliyini dərindən baxasan. Ona görə də bu qürur güzgüsü bizə kimliyimizi qaytardı, bizə qürurumuzu qaytardı, xalqa namusunu, qeyrətini qaytardı. Ona görə də yenə də müdürlüklərə müraciət etsək, dalında Koroğlu dayanan sözün önündə Tanrı da dayana bilməz. Arxasında güc var idi. Çünki ədalət gücə bağlıdır. Ona görə də biz 30 il o gücü yığmağa sərf elədik. 30 il torpaqlarımız işğal altında qaldı. Və biz hamımız hər gün möhtərəm prezidentin çıxışını gözləyirdik. Əgər bir gün çıxış eləməsəydi, hamımız təşvişə düşürdük. Deyir sözündə, Koroğlu kəsərin gördüm. Üzündə Koroğlu hünərin gördüm. Dizində Koroğlu təpərin gördüm. Gözündə Tanrının nurunu gördüm. Onda yəqin oldum ki, qayıdır vətən. Həm birinci Qarabağ müharibəsi zamanı, həm ikinci Qarabağ müharibəsi zamanı bizim övladlarımız da Azərbaycan xalqı ilə bir yerdə olublar. Allah qəni-qəni rəhmət eləsin bütün şəhidlər. Çünki siz şəhidlər. Də Azərbaycan xalqının bir parçasısınız. Yəni Əlbət bizim ki, xalqımızın bir parçasısınız. Bəli, bəli. Burada deyirlər yaşayan ki, bütün xalqlar, millətlər, etnik qruplar hamımız azərbaycanlıyıq. Bilik müəllim, ona görə də bax o sualı verirəm. Yəni düşmən bunu anlaya bilmir. Yəni düşmən dediyim sadəcə Ermənistan deyil. Bax bunu izah edin ki, anlasınlar, başa düşsünlər ki, bu xalq necə bir yumruq ola bilir? Yəni bu vətənin necə deyərlər, çörəyini yemiş burdakı insanlarımızın hər biri etnik mənsubiyyətindən və dinindən asılı olmayaraq bu millət üçün, bu dövlət üçün necə birləşə bilir? Bax, bunu izah edin, qoy, başa düşsünlər, başa düşməyənlər. Yenə də baxırlar hətta, əmin olun, bizə baxırlar. Yenə də şeirə müraciət eləyək, deyir, sudan ayrılınca candan ayrılar. Eşki balıqlardan öyrənmək gərək. Bizi Azərbaycandan ayırmaq mümkün deyil. Çünki çoxlu diyar, çoxlu torpaq görmüşəm. Biri ana yurdun yerini verməz. Neçə çay çağlasa belədən belə, bizim xan arazın yerini verməz. Cəmşiddəki var dövlətə vermərəm, Hatəmdəki səxavətə vermərəm, Məcnundakı məhəbbətə vermərəm, bu ana vətənin bir qarışını. Bunlar bunu başa düşə bilmirlər. Biz, yahudilər, Allah-u Teala tərəfindən bizə bir qismət yazılıb, qəribçilik qisməti. Amma biz Azərbaycanda qərib deyilik. Azərbaycanda ana vətənimizdəyik. Ona görə də biz yahudilər dünyanın hansı ölkəsində yaşamağımızdan asılı olmayaraq soruşan kimi hardansız, o dəqiqə deməliyik ki və deyirik də ki, biz azərbaycanlıyıq. Budur onların başa düşə bilmədiyi bir şey. Budur onların başa düşə bilmədiyi ki, xalqın, millətin 96%-i İslam'a qurluq eləyən bir dövlətdə biz yahudilərə prezidentin sərəncamı və maliyyə dəstəyi ilə gözəl bir sinagog
tikilib və bizə töhfə olunub. Milik müəllim, onlar bunu necə başa düşə bilərlər ki, həmin öz ölkələrində antisemitizm ən yüksək səviyyədədir bugün? Yəni, dözümsüzlük elə bir səviyyədədir ki, biz yaşamışıq, çalışmışıq xaricdə, biz bunu yaxşı bilirik. Yəni, sizin dediyiniz, yəni, Yahudi uşaqlarının, məktəbə gedən Yahudi uşaqlarının təhlükəsizliyini təmin etmək üçün yanında əskərlər gedir. Mən bunu Strasburqda gözlərimlə görmüşəm. Var mı Azərbaycandan, yəni, bu mənada nümunə götürməyə hazır olmayan ölkələr? Əslində, bizdən nümunə götürməlidir. Həqiqət bundan ibarətdir. Yəni, bunu görə bilmirlər, elə deyil mi? Elədir. Bizə fransızlar gəlmişdi. Özdə bir 40 nəfərə yaxın idilər. Və gəldilər, şabat süfrəsi açılıq bu sinagogda, hər şabat süfrəsi. Gəldilər, qismət oldular. Deməli, stol açılıb, hər şey. İndi fransızlar da hələnin sumkasından çıxır, nə bilim, çaxırı, nə bilim, nəyi. Hə, indi süfrəni yığandan sonra başladılar Marsilyezi oxumağa. Oxudular Marsilyezi, biz də qulaq astıq, sonra mən də bir sarı gəlin oxudum. Gözümü bağlayıb oxudum, gözümü açanda gördüm, orada burada ağlaşma var. Andrey vardı, bunların başçısı, soruşdum ki, ay Andrey, bunlara nə oldu? Dedi ki, bunlar hər şeyləri var, amma belə şabatları yoxdur. Bunun həsrətindədirlər. Və sonradan mənə sual verdilər ki, polis gəlməz. Deyirəm, polisin burada nə işi var? Deyir, biz burada çalıb oxuyuruq, mənə təhrik. Dedim, siz qapıdan girəndə polis gördünüz, biz vətəndəyik, biz evimizdəyik. Bizi heç nələ qorxuzmaq mümkün deyil. Ona görə də bugünkü gündə isə yenə də möhtərəm prezidentimizin sərəncamı ilə Qafqazda birinci olaraq Azərbaycanda Yahudi dini mədəni mərkəzi tikilir. Öz də prezidentin tam maliyyə dəstəyi ilə. Bunu harda görmək olar? Ona görə də siz deyən kimi antisemitizmin baş alıb getdiyi Avropada, ümumiyyətlə dünyada bu günləri Azərbaycan biz yahudilər üçün yaşamağa ən multikultural bir dövlətdir. Bəli. Çox təşəkkür edirəm, Ülük müəllim. Yenə sizinlə davam edəcəyik. Yəni, özəlliklə yəni, istədim ki, sizin dilinizdən rica etdim sizə ki, qoy, eşitsinlər bunları. Çünki çox danışırlar. Hətta inanın, Ülük müəllim, İndi bugünün təbii ki, mövzusu deyil. İnanın, öz qəzetlərində müəyyən analitik yazıları da biz görürük. Elə deyil mi, Şəhər? Bəli, bəli. Siz də görürsünüz. Orada belə bizim bu dəyərlərimizə qarşı da böhtan atmaq istəyirlər. Multikulturalizm. Xatırlayırsınız da, Ermənistanın o vaxtki prezidenti nə demişdi? Koçaryan deyilən, Azərbaycan xalqının qanına batmış qatil. Avropa Şurasında demişdi. Nə demişdi? Azərbaycanlar və ermənilər genetik olaraq bir yerdə yaşaya bilməzlər. Bu faşizm deyil, nədir? Buna niyə reaksiya vermirdilər? Ona görə də bir, necə deyərlər, vətəndaşımızın dilindən bu sözləri eşitmək fəxri bizim. Deməli, mən bu kitabı gətirmişəm. Burada Kaliforniya ştatının Los Angeles şəhərində Jewish Journal adlı bir yahudi qazeti çap olunur. Özdə çox mötəbər bir qazetdir. Orada Azərbaycanın bugünkü həqiqətləri haqqında mənim 54 məqaləm çap olunub. Nə gözəl, nə gözəl. Bugünkü günə qədər. Həmən məqalələrin məcmuudur ki, Amazon firması onu çap eləyib ingilis variantında bütün dünyaya yayıb. Bəli, gözəl. Çox gözəl. Əslində, yəni, Milik müəllim, biz yəni, görürük yəni, dünyada gedən prosesləri də. Yəni, artıq bu məsələləri dərindən bilənlər Azərbaycan xalqının milli kimliyinin və onun ideoloji məfkurəvi mahiyyətinin nə olduğunu bilirlər. Ona görə də bizimlə qohumluq münasibətlərinin, qan bağlarının olması ilə bağlı dünyanın müxtəlif ölkələrində alimlərin araşdırmaları da olur ki, biz Azərbaycanlarla necə qan bağlarımız var? Bir kitabı da sizə efirdən sonra tövsiyə edərəm, siz də baxarsınız. Əziz tamaşaçılar, o günlərdə qərəz, yəni yerə göyə sığmırdı bizə qarşı. Nə üçün? Çünki haqq savaşı aparırdıq. Haqqımızı almaq üçün, necə deyərlər, döyüş meydanında savaşaraq, əcdadımızdan miras aldığımız dəyərlərimizi qoruyaraq savaşırdıq.
Baxın, həmin qərəzlilərə qarşı o günlərdə Azərbaycan xalqının liderinin, Prezident İlham Əliyevin verdiyi cavablardan birinə. Bəli, yaxşı olardı ki, münaqişəyə qaydasız. Çünki bu sizin xoşunuza gəlmir. Sizin xoşunuza yalnız ittiham etmək, hücum etmək gəlir. Amma güzgüyə baxın. Mən dəfələrlə demişəm. Bura gəlməmişdən və bizə mühazirə oxumaqdan əvvəl, baxın, siz sualınızla məni ittiham edirsiniz. Bu sual deyil, bu ittihamdır. Siz prokuror kimi danışırsınız. Niyə? Əgər siz bu qədər demokratik və obyektivsinizsə, nəyə görə Assange-ı həbsxanada saxlayırsınız? Nə üçün? Siz onu jurnalist fəaliyyətinə görə həbsxanada saxlayırsınız. Bəli, Elşad müəllim, həmin günlərdə, yəni biz görürdük, hər baxımdan yəni bizə qarşı bu hücumlar var idi. Amma dəqiqliklə cavab verilməsi yəni çox önəmli idi. Çünki yəni argumental bir cavab olmayanda və səhərsi günü yəni, hücumların sayı hesabı olmurdu. Bu mənada bu cür cavabların əhəmiyyəti çox böyük idi, elə deyilmi? Yəni, o həlledici məqamlardaydı. Bu, bilirsiniz, həm də ideoloji müharibə idi Azərbaycana qarşı. Bizim qərbdən, xüsusilə Fransa, elə müharibə başlayan zaman, Azərbaycan öz torpaqlarını azad etməyə başlayanda, Macron oradan bəyanat çıxış elədi, təcil dayandırılmasını bildirdi ki, yenə torpaqlar qalsın ermənilərin tapdağı altında. Ancaq Azərbaycan prezidenti buna məhəl qoymadı, layiqli cavablarını verdi hər dəfə. Eyni zamanda o jurnalistlər də hazırlanıb gəlirdi. Həmin jurnalistlər hara, hansı jurnalistlər? Qərbdən gələn jurnalistlər idi. Xüsusi xidmət orqanları tərəfindən hazırlanıb, Azərbaycana göndərilir və burada provokasiyon suallar verdi. Və Azərbaycan lideri də çox yerində argumentli cavablar nə olan hamısı sustururdu. Yəni bu bir məktəbdir. Mən bir şey deyim ki, həmin deməli Azərbaycan prezidentinin müsahibəsi Azərbaycan Dövlət Bakı Dövlət Universitetinin jurnalistik fakültəsi onu nəşr edib. Mən onu bir-bir oxumuşam, hamısına qulaq asmışdım. Və bir-bir də oxuduqca da doğrudan da qürur hissi keçirir. Fərəh hissi keçirirsən ki, sənin belə güclü prezidentin var. Argumentli, əsaslı, sübutlu, sənin 30-lu qabağındakı düşməni 30-lu yerində. Yəni bu mənada biz xoşbəxtdik. Bugün Azərbaycan xalqı xoşbəxtdir ki, onun güclü, iradəli, böyük lideri var. Və qələbəyə gətirdi. Həmən güc, iradə də məhz qələbəyə gətirdi. Bayaq biz dedik, həm ideoloji sahədə, həm də milli birlik olaraq burada yaşayan ruslar da, ukraynalılar da, ləzcilər də, talışlar da, yəhudilər də hər birimiz Azərbaycanlı olaraq döyüşdük, torpaqlarımızı azad etdik. Bəli, necə azad etdik Elşad müəllim? İndi bayaq Elxan müəllim, yəni mən bilirəm yenə də. Buyurun xəritə qarşısına, rejissor yuxarıdan israrla, redaktorumuzla birləşərək bildirir ki, xəritəni bir daha göstərməyin zamanı gəlib çatıb. Elxan müəllim, dediniz ki, yəni incə taktiki gedişlər var idi müharibənin gedişində, yəni o kukuruznik deyilən xırda kiçik təyyarələrin gücündən necə istifadə olunub. O barədə danışdınız. Mən çox danışmıram. Sözü sizə verirəm. Azərbaycan ordusu o taktikaları necə həyata keçirdi? Müharibəmizin əslində müharibələr tarixində olmadığı şeyləri deyəcəm. Olduqları indi cəmiyyətimiz bu 4 il ərzində eşitdiklərini. Birinci dediyimiz o yanlış hədəflər üzərinə Ermənistan Silahlı Qüvvələrinin müdafiə sisteminin, hava hücumundan müdafiə sistemlərinin bütün operativ dərinlikdə aşkar edilib birinci 3 saatda məhv edilməsi. Bu, hər bilimində olmuyub. İndiyə qədər müharibələrdə olmuyub. İkinci dediyimiz bu. Yox, aşkar edilib deyirsiniz. Necə aşkar edilib? Bax, onu deyin də, onu da deyin. O maraqlı hissələri məhz onlardır. Deməli, A2 təyyarələr əslində pilotlarla havaya qalxdılar. Havada ermənilərin hava hücumundan müdafiə sistemləri ASA, TOÇKA, U, S-300-lər. Haralar dedi onlar? Onlar operativ dərinlikdə, cəhbədən 15-20 km dərinlikdə, Şuşada da var idi, Xan kəndində də, Ağdərədə və Cəbrayildə bu cəhbədə. Əslində, bu yanlış hədəf olaraq ki, bunlar bunu bizim döyüş təyyarələri olaraq qəbul etdilər radar sistemləri ilə özlərinin yerlərini bəlli edib koordinatları aşkedirində bizim pilotsuz uçuş aparatları devriyə girdi və birinci 3 saatin ərzində bunların hamısı məhv edildi. Müharibələr tarixində bu bir ilk idi deyərsiniz. İlk idi nədən? A2-lərin
ilkin mərhələdə pilotlu olaraq uçdular. Sonra pilotlar tərk elədilər təyyarələri. Təyyarələrin içərisində də partlayıcı maddələr yerləşdirilmişdi. Vurulan təyyarələr də onların üzərinə yönləndi. Əslində, hədəfləri məhv etmə üzərinə. Bu bir ilk idi. İkinci məsələ, baxın, bizim xüsusi təyinatlar və birinci eşelon bölmələrimiz bütün cəhbanın təmas vəziyyətinə Ohanyan həddini 2 saada keçməyi. Ermənilər bunu 10 günə hesablamışdılar və düşünürlər ki, bu 10 günün içərisində Ermənistan, belə deyək, birinci eşelon bölmələri Azərbaycan silahlı qüvvələrini burada məhv edəcək, Azərbaycan birinci 10 günün içərisində müharibəni dayandıracaq. Bu baş vermədi. Bunun içərisində xüsusi təyinatlarımızın əməliyyatları. Bilirsiniz də 10 gün ərzində 130 kilometr bir dərinliyə özün üzərində 40 kilogram yüklə hərəkət etmə qabiliyyəti olan bütün güc strukturlarının xüsusi təyinatları, təkcə Müdafiə Nazirliyinin və xüsusi təyinatlı qoşunlarına aid olmayan bölmələrimizdir. Siz deyərsiniz ki, bu arealda, bütün müharibə gedən arealda bunu bir mərkəzdən bütün digər güc strukturlarına aid olan xüsusi təyinatların idarə etmə mərkəzini qurmaq asan idi mi? Mən sizə deyirəm, çox çətin idi və biz bunu bacardıq. Başqa-başqa güc strukturlarına tabi olan xüsusi təyinatların bir beyin mərkəzindən idarə olunması bütün arealda. Yəni, bir sözlə mükəmməl hazırlanmış bir mükəmməl, mükəmməlin üzərində. Çünki Ermənistan əslində bu 44 günlük müharibənin nəticəsində bizim nə hazırlıq dönəmimizi, nə dediyimiz bu potensial gücümüzü zamanında kəşfiyyat orqanları tərəfindən aşkar edə bilməməsi, çözə bilməməsi səbəbindən idi. Burada, üzr istəyirəm, yəni, yenə danışacaqsınız, yenə söz sizdədir. Burada bildirirlər ki, Ağdam istiqamətində, yəni xalq belə danışırdılar, Ağdam istiqamətində xüsusi tunellər var, dərinlikdə olan. Bunlar nədir? Bir də səhv eləməsə Cəbrail istiqamətində də deyirlər. Bir-birindən kilometrlərlə, yəni məsafədə olmasına rəğmən əlaqəlidir. Onlar nə idi, Elxan müəllim? Bunu sizə deyim də, baxın, Ağdərədə, xüsusən də Ağdamda, Füzulidə bu birinci eşelon bölmələrinin ki, yerləşdiyi mövqələr var idi bizdən təmasda. Dərinləşdirilmiş komanda məntəqələri, bunker sistemi bunkerlər, var idi. Bu nə demək idi? Bunlar betonlaşdırılmış... Bir də Cəbrail istiqamətində Qorqanda deyəsən var idi. Əslində biz 2016-cı ilin aprel döyüşlərindən sonra Lələtəpə istiqamətində bunların bir hissəsini əslində nəzarətə götürmüşdük. Ondan sonra arxasında Cəbraildakı... Yəni Cəbrail artıq dərinlikdə idi. Biz artıq ora hərəkət edəndə bir 10 gün keçmişdi üzərindən. Amma dediyim burada... Həmin bu Ağdam, Füzuli, Ağdərənin qarşılığındakı bölgələrdə, baxın, içərisində 20-30 KAMAZ avtomobilinin yerləşdirə biləcəyi, artilleriya qurğularının yerləşdirə biləcəyi dərinləşdirilmiş bunkerlər var idi. Biz nə qədər aviasiya qüvvələri ilə ora zərbələr yendiririksə pilotsuz uçuş aparatları ilə, onlar yerin altında möhkəmləndirilmiş olduğu üçün ermənilər müharibənin içərisindən çıxaraq davam etdirə bilirdilər. Əslində, bunun özü Ohanyan həddinin bir elementləri idi ki, ola bilir də günün birində əməliyyatlar başlasa, Azərbaycan birinci mərhələdə o komanda məntəqələrini məhv etməlidir. O dərinləşdirilmiş komanda məntəqələrinin nəzarətə götürülməsi xüsusi təyinatlarımızın əməliyyatlarından sonra baş verdi ki, ermənilər başa düşdülər ki, bu qurğular da onları qurtarmayacaq. Bəli, Elxan müəllim, burada yəni strateji yüksəkliklər məsələsi çox önəmlidir. Yəni, belə danışaq da, yəni Ermənistan bu mənada üstün mövqeydə idi. Təbii, çünki təbii. Biz necə deyərlər, aşağıdan yuxarı qalxırdıq, özü aşağıdan yuxarı dediyimiz 5-10 metr yüksəklik deyildi. Yəni burada yəni, çox böyük 1000 metr, 2000 metr, 3000 metr, metr yüksəkliklərdən söhbət gedirik. Yəni təbii ki, yer-yer dəyişir bunlar. Ya bunun üçün yəni, illərlə hazırlıq lazım idi. Yəni ordumuz bu mənada necə hazırlaşmışdı? Xüsusilə də yəni bu nöqteyi nəzərdən həm Hadrut əməliyyatını yəni bizim hərbi mütəxəssislər xüsusilə yəni diqqətə çatdırırlar. Yəni Hadrutu bir açar kimi təqdim edirlər və qırmızı və Şuşa əməliyyatını. Bəli. Bax, bu, bəlkə də mənim bilmədiyim daha hansıla bu mənada yəni istiqamətlər var. Buyurun, sözü sizə. Bir nümunəni sadəcə deyim də, baxın, Kəlbəcər istiqamətində Murovdağ və Camış yüksəkliyi ki zamanında onların nəzarətində idi. O istiqamətdən onlar bizi
30 kilometr dərinliyə qədər, Gəncəyə qədər müşahidə edə bilirdilər. Yəni, bütün hərəkətlərimizi vizual olaraq görüb izləmə qabiliyyətinə malik edilir ki, biz bunu gizlədə bilmirik. Çünki biri var ki, indi digər kəşfiyyat məlumatlarını. Amma birinci, ikinci, iki gündə həmin strateji yüksəkliklər 3000 metr Camışdağ, Murov yüksəkliyi 2900. Birinci müharibənin iki günündə artıq bu yüksəkliklər nəzarətimizdə idi. Bu birinci hissəsi. Dediyiniz, indi digər əməliyyatlar, məsəl üçün, Şuşa əməliyyatının keçirilməsi və yaxud bizim xüsusi təyinatlarımız ilə təsəvvür edin, haradasa 20 gün ərzində dediyim bu üç istiqamətdən, həm Murov istiqamətindən, həm Füzuli istiqamətindən, həm də Tərtər istiqamətindən xüsusi təyinatlarımız artıq 60 kilometrə qədər bir məsafə irəliyə bilmişdilər dərinliyə. Xüsusi təyinatlarla, baxın, quru qoşunlarla və pilotsuz uçuş aparatlarla bərabərcə kütləvi şəkildə müharibələrdə tətbiqi bizim müharibənin üzərindən öyrəniləcək, Elnar müəllim, biləsiniz. Bizim müharibəyə qədər Şuşa əməliyyatı da daxil, heç bir müharibədə pilotsuz uçuş aparatlarının kütləvi istifadəsi olmayıb. Hərb elmi bunu bizim müharibənin üzərindən yazmağa başladı ki, hərb elminə, bilirsiniz də, Pentagonda, Brüsseldə başladılar bizim müharibəni incələməyə və dedilər ki, Şuşaya gələn xüsusi təyinatlar azərbaycanlılar ola bilməz. Burada digər qüvvələrin, digər ölkələrin qüvvələrini axtarırdılar, dedilər, bu necə ola bilər? Bunlar hazırlandılar, gəldilər, 2000 nəfər heyətlə müdafiə olunan, 30 il müddətində möhkəmləndirilən, 90 dərəcə qalan. Şuşadan öncə Hadrut əməliyyatı var. Hadrutu unutdum, onu sizə xatırlayın. Niyə Hadrut? Unutmayın onu, Elxan Məhmud. Niyə Hadrut, bilirsinizmi, niyə Hadrut? Çünki düşman, yəni, misal üçün, çox yenə də eşidirdi ki, Ağdam istiqamətində daha çox ordu birləşmələri yığıb. Hadrutu mən sizə deyim. Və ümumiyyətlə, başqa istiqamətlərdə də ona görə... Niyə Hadrutu mən sizə deyim, çox doğru vurguladınız. Elxan Məlim, bax, siz bir qədər gözləyin, lütfən. Biz indi müqəddəs şəhidlərimizin uyuduqları məkana dönəcəyik, ikinci fəxri xiyabana və orada bizim əməkdaşımız Mümtaz Xəlilzadə, yəni oradakı mənzərəni bir daha sizə çatdıracaq, əziz tamaşaçılar. Ona görə də Mümtazı indi biz eşitmək istəyirik. Mümtaz, buyurun, sözü sizə veririk. Buyurun, Mümtaz. İkinci şəhidlər xiyabanından bağlantımız davam edir. Səhərin erkən saatlarından Azərbaycan xalqı öz qəhrəmanlarını ziyarət eləmək üçün məhz burada izdiham yaradıb. O qəhrəmanlar ki, bizə 44 günlük vətən müharibəsində qələbə sevincini bəxş ediblər. O qəhrəmanlar ki, qanları, canları hesabına bizə zəfər yaşadıblar. Bir də o qəhrəmanlara rəhbəri eləyən komandirlər onların döyüş yoldaşları olub. Onlar həm də elə bizim şəhidlərimizin şahidləridir. Onlardan biri mənim yanımdadır hazırda. Mayor İlham Şəbiyev. Döyüşlərdə şücaət göstərən komandirlərimizdən biri. Salamlayırıq sizi. Yəqin ki, Azərbaycan xalqına və Azərbaycan ordusuna. Hal-hazırda da elə xidməti vəzifəsini yerinə yetirən Azərbaycan əskərinə yoldaş mayorun mütləqi bir sözü var. Çox sağ olun. Biz bugün gəlmişik. Şəhidlər xiyabanında anım gününün 4-cü ilini qeyd eləməyə 2020-ci il 27 sentyabrdan başlayaraq Cənab Ali Başkomandanın əmrinə əsasən Azərbaycan ordusu qalxdı öz torpaqlarını işğaldan azad etməyə. Biz bu 44 günün vətən müharibəsində Cənab Ali Başkomandanımızın dəmir yumruğunun əhatəsində birləşdik, öz torpaqlarımızı işğaldan azad etdik. Ondan sonra biz suverenliyimizi bərpa elədik, Azərbaycanın ərazi bütövlüyü tam bərpa olundu. Ona görə də biz Cənab Ali Başkomandanımıza öz minnətdarlığımızı bildiririk, Azərbaycan ordusuna, silahlı qüvvələrinə, orada xidmət edən bütün zabit, gizir, əskərlərin hamısına can sağlığı arzulayıram. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allahdan şəfa diləyirik. Azərbaycan xalqı həmişə şəhidlərin bağrına basır, gəlib onları ziyarət eləyir. Burada mən bayaqdan görürəm şəhid anaları, düzdür, onların gözündə sevinc yaşı var. Biz torpaqlarımızı işğaldan azad eləmişik, Azərbaycanın üç rəngli bayrağı Xankəndində, Xocalıda, Füzulidə, Laçında və digər bölgələrdə dalğalanır və bütün dünya gördü Azərbaycan ordusunun gücün, qüdrətin 44 günü vətən müharibəsində, antiterror əməliyyatlarında biz bütün nailiyyətlərimizi əldə elədik, bütün tarixi torpaqlarımızı azad etdik və bütün düşmanlarımızı öz torpaqlarımızda təmizlədik. Buna görə də biz çox qürurluyuq, ona görə də biz şəhidlərin
həmişə ruhu qarşısında baş əyirik, şəhid anaların əllərindən öpürəm. Onlara can sağlığı arzu edirəm. Ümumiyyətlə, Azərbaycan xalqı çox qəhrəmandır. Həmişə qəhrəman övlətləri ilə yetişdirib bizim vətənimizi, həmişə qoruyub. Biz də onların davamçısı kimi həmişə öz vətənimizə borcumuzu layiqincə davam etdiririk. Nə gözəldir, ölmək bizə sevgili vətən üçün deyirik hər zaman. Və ikinci şəhidlər xiyabanından növbəti bağlantımızı yekunlaşdırırıq. Söz yenidən studiyadadır, buyurun. Təşəkkür edirik, Mümtaz. Yenə də bizim xalqımız, yəni İkinci Şəhidlər Xiyabanına axın-axın gəlməkdə təbii ki, davam edəcək və Azərbaycan televiziyası da istər hədəf, istərsə də xəbərlər proqramında təbii ki, bütün bu prosesi sizə canlı olaraq göstərəcək əziz tamaşaçılar. Mən yenə İlxan müəllim sizi dəvət etmək istəyirəm bu xəritə üzərində. Çünki biz Hadrut əməliyyatını xüsusi qeyd etməliyik. Çünki həm də biz nəyi görürük, baxırıq. Yəni, Ermənistanda da hərbi ekspertlər bu məsələdə Azərbaycan ordusunun xüsusi taktiki üstünlük qazandığını vurğulayırlar. Nədir o? Bilirsiniz də, indi bu Hadrut niyə strateji olaraq Ermənistan üçün bu coğrafiyada əhəmiyyətli bir qərargah idi? Bu cənubda bizlə təmas vəziyyətində olan birinci, ikinci, üçüncü, dördüncü alayların 18-ci diviziyaya bağlı olan alayların qərargahı idarə etmə məntəqəsi Hadrutdaydı. Hadrut müharibənin gedişatında Ermənistanla bu ön xəttə döyüşən bölmələrinin təchizatını həyata keçirən bir qərargah idi, ambarlar idi və ərazi idi. Elə möhkəmləndirilmişdi ki, onlar düşünürdü ki, bu ərazilərin harasını istəsə Azərbaycan Silahlı Qüvvələri nəzarətə götürə bilər bir Hadrutdan başqa. Onlar Hadrutun, o qərargahın, o infrastrukturun, idarə etmə mərkəzinin, Azərbaycan Silahlı Qüvvələrinin ön cəhədən də deyil də, arxadan dolanaraq, xüsusi əməliyyatların nəticəsi olaraq nəzarətə götürülməsini indi də özlərinə hərbçilər olaraq həzm etdirə bilmirlər ki, necə ola bilər ki, bir qərargah olacaq, müharibədən bütün cəhədə sorumlu olacaq, özünün nəzarətə götürülməsini Azərbaycan Silahlı Qüvvələrdə aşkar edə bilməyəcək. Bu Silahlı Qüvvələrimizin xüsusi təyinatlarının müharibənin birinci 10 günündə keçirdiyi və ermənilərin aşkar edə bilmədiyi, bugünə qədər də özünə bağışla bilmədiyi əsas elementlərdən, əsas atributlardan biri idi və əslində Hadrut nəzarətə götürəndə bir sizinlə baş verdi. Bu cənub qruplaşmasının idarə etməsi çöktü. Qaçmağa başladılar. Hara başladılar qaçmağa, bütün birinci qruplaşma, birinci eşolon bölmələri bir hissəsi Qubadlı istiqamətində Ermənistana, bir istiqamətində çəkilirdi Xankəndi istiqamətində. Artıq Hadrut nəzarətimizə götürəndə birinci, dediyim 10 günün müddətində silahlı qüvvələrimiz İranla sərhəddə olan araz boyu istiqamətdə artıq Zəngilanə qədər 130 kilometri irəliyə bildilər Hadrut nəzarətə götürüləndən sonra. Burada Ərgünəş yüksəliyi var. Ərgünəş təbii Hadrutun üzərində çox qeyd olunurdu. Yəni Hadrut ümumiyyətlə həm də o baxımdan, yəni hərbiçilər qeyd edirlər ki, yəni Hadrutun götürülməsi digər əməliyyatların da, məsələn, Füzuli şəhərinin və digərlər, yəni təhlükəsizliyini həm də təmin etmiş oldu və bir də ən önəmlisi nə idi? Şuşaya yol açıldı. Bilirsiniz niyə də? Yəni idarə edən beyin mərkəzi əgər bütün istiqamətlər üzrə Hadrutda idisə, Hadrut birinci nəzarətə götürməlidir ki, müharibədə qalibiyyət qarşı tərəfin idarə etməsini çöktürəndə baş verir. O səbəbdən düşünürəm ki, Hadrut əməliyyatlarının üzərinə Ərgünəşdə niyə səsləndirdilər? Bu idarə etmənin ön idarə etmə məntəqəsi o strateji yüksəkliyin üstündə olduğu kimi dediyimiz o Murovdağ kimi eyni. Onlar da bizim o dərinliyi 20-30 kilometrə Ərgünəşdən müşahidə edib və artilleriya qüvvələrini oradan koordinasiya edirlər. Ona görə Hadrutun nəzarətə götürməklə demək olar ki, birinci mərhələdə bizim strateji hərbi hədəfimizə nail olmuş olmuşdur. Bundan sonra da sizə bir neçə sualım olacaq, İlxan müəllim. Şuşa əməliyyatını soruşacağım sizdən. 5-ci nəsil yəni müharibə apardıq. Bu nə deməkdir? Əslində müəyyən danışdınız bu barədə, amma yenə də soruşacağım. Və sonra antiterror tədbirləri vaxtı, əməliyyatı vaxtı, yəni onun bir zəmini formalaşmışdı. Yəni sırf hərbi strateji baxımından. Bu üç sualı sizə verəcəm, amma bir qədər sonra lütfən yerinizə əyləşin. Bizim həmin devirdə, həmin günlərdə Ermənistandan gördüyümüz başqa bir məsələ də var idi. Nə idi o?
bu faşist mahiyyətli devletin Azərbaycanlı olduğumuz səbəbindən bizə nifrət etməsini görürdük. Nə edirdi mənfur düşmən? Biz Hadrut əməliyyatı keçirirdik, Füzulini azad edirdik, döyüş meydanında, necə deyirlər, başlarını əzirdik. Onlar isə hər zaman olduğu kimi, o olmayan bu tarixlərində, yəni 100 il ki bizim ərazimizdə onlar üçün dövlət yaradılıb, o yaradılma prosesində azərbaycanlılara necə zülm edirdilərsə, özü də etnik mənsubiyyətindən dininə asılı olmayaraq, sadəcə Quba məzarlığına gedib baxanda biz bunu açıq aydın görürük. Bizə nifrətin nümunəsi bizim yaşayış məntəqələrimizin, din sakinlərimizin, körpələrimizin, qocalarımızın, qadınlarımızın yaşadığı yaşayış yerlərinin vurulması idi. Bununla bağlı bir video çarxa baxaq, sonra yenə davam edəcək. Ermənistan rəhbərliyi hərbi cinayət törədir. Dinç əhaliyə atəş açmaq özü də əməliyyat operativ raket kompleksləri vasitəsilə atəş açmaq hərbi cinayətdir. Atəşkəs elan olundu, ondan bir gün keçmədi, Gəncəni bombaladılar. Özü də Haran yaşayış massivləri. Bugün də Haranı vurdular, yenə də yaşayış massivləri. Nə vaxt vurdular? Gecə saatlarında ki, çox insanlar həlak olsun. Toçka U füzələrlə şəhər atəşə məruz qalmışdır və bunun nəticəsində sivil vətəndaşlar, mülki şəxslər həlak olmuş və yaralanmışdır. Bu, erməni faşizminin eybəcər sifətinin növbəti təzahürüdür. Onlar bu cinayətə görə məsuliyyət daşımalıdırlar və daşıyacaqlar. Biz isə onların cavabını döyüş meydanında veririk. Şəhidlərimizin, günahsız insanların qisasını döyüş meydanında alırıq və alacaq. Biz heç vaxt mülki əhaliyə qarşı müharibə aparmamışıq, ondan sonra da aparmışıq. Bizim öz yolumuz var, bizim öz amalımız var və bu amal ətrafında bütün Azərbaycan xalqı birləşib və bütün Azərbaycan xalqı həmrəylik, vətənpərvərlik göstərir. Əziz tamaşaçılar, yəni bu elə bir məsələ idi ki, yəni burada biz dünyanın hər tərəfindəki qara qüvvələrin ədalətsizliyini görürdük özümüzə qarşı. Ya, öldürülən biz idik, evimizdə gecə saat 3-də, 4-də yatdığımız yerdə başımıza bomba tökülən, erməni bombası atılan, azərbaycanlı olmağımız səbəbindən edilən bir cinayətlər var idi. Amma beynəlxalq ictimaiyyət bu məsələdə susqunluq göstərirdi. Göz yumurdular və hətta bizi itham eləyirdilər. Bu necə bir dünyadır, Milik müəllim? Yəni, siz bizə yəni, izah edin. Yəni, bizə bir azərbaycanlı olmağımız səbəbindən nifrət olunur, nifrətin bariz nümunəsi var və bunu da etiraf edirlər. Nə demişdi Əli Qanlı, həmin o Serjik deyilən şəxs? Xocalıya qədər azərbaycanlılar hesab edirdilər ki, biz dinc əhali əl qaldırmaq qüdrətində deyilik. Xocalıdan sonra stereotipi dağıtdı. Adamlar bizə qarşı nifrətlərini, faşizan ruhlu nifrətlərini heç gizlətmirlərdi. Amma həmin günlərdə olduğu kimi biz ölürdük. Necə deyərlər, başımıza bomba tökürdülər. Nə üçün? Torpağımızı azad edirdik. Biz itham olunurduq. Bu necə bir dünyadır, Milik müəllim? Siz axsaqqalsınız və çox məsələləri görmüşsünüz. Kör desə, bu keçib gedər. Gözlüyə kör demək. Bu daha dəhşət. Gözündə tir boyda qılı görməyən, özgənin gözündə tük seçir əlbət. Bütün o qüvvələr ki, bizə qarşı idilər. İndi də qarşıdılar. İndi də qıcıqlanırlar. Nəinki qarşıdılar? İndi də qıcıqlanırlar. Azərbaycanın uğurlarına qıcıqlanırlar. Və onlar başa düşə bilmirlər ki, Azərbaycan xalqının qətiyyəti deyirlər ki, həqiqətə pəncərə düşəsiyəm. Qəlpələnsəm, min yerə düşəsiyəm. Sındıranın gözünü deşəsiyəm. Sındırmağa çalışmayın siz məni.
Bunlar bunu başa düşə bilmirlər. Bunlar bunu həzm eləyə bilmirlər. Bugünkü quruculuğu, bugünkü təntənəni bunlar həzm eləyə bilmirlər, qardaş. Nə qədər ki, Azərbaycan dünya siyasətinə mani olmurdu, Azərbaycana toxunan yox idi. İndi isə Azərbaycan onların boğazında keçilməz bir qüvvədir. Həzm eləyə bilmirlər. Görürsünüz ki, bizi hər tərəfdən günahlandırırlar. Qoya ki, biz erməniləri qovmuşuq. Bizimki alın ayaqla, balalar donmazla, ondan sonraki öldürməklə, Xocalı faciəsi ilə bizi yola saldılar. Amma biz isə nətər yola saldıq? Konfetlə, suyla, maşınlarla. Yola salmadı, özləri çıxıb gedirdilər. Hə, bildik də. Bizim devletimiz hər cür vətəndaşlıq verməyə hazır idi. Amma özləri çıxıb getdilər və bu gün də qəzetlərində bir ekzod ifadəsi yazırlar. İndi mütəxəssislər nə demək olduğunu yaxşı bilirlər. Yəni, güya biz bunları zorla çıxartmışıq. Bir də, Milik müəllim, burada yəni, söhbət təkcə ondan getmir ki, yəni biz işğal olmuşdu ərazimiz və s. Burada bir nifrət var bizə qarşı. Bunu yəni, dəfələrlə proqramlarımızda qeyd edirik də biz bunu. Yəni, hər tərəfdə yazmışsınız no hate, nifrətə yox. Amma siz bizə nifrət edirsiniz də, nifrət eləməsəydiniz, Kanadanın xaricişlər naziri xanım Meloni nə demişdi? Azərbaycan səbəbsiz olaraq Qarabağa hücum elədi. Mən öz regionuma mı hücum eləmişəm, yoxsa azad eləmişəm? Yəni, açıq-aşkar, necə deyərlər, bir yox, iki yox, beş sifətlilik göstərirlər və xalqımıza qalib olduğuna görə nifrət edirlər. Mən bunu bu cür görürəm. Əgər uşaq dünyaya gələnlə qulağına oxuyurlarsa ki, birinci düşmənin deməli müsəlmanlardır, İslamdır, ondan nə olacaq? Ya da türkdür. Türkdür. Və həmçinin də bir epizod göstərmişdilər televiziyada, deməli, katolikos hərbiçiləri xaçla yola salır. Axı bizdə, bilirsiniz mi, birinci növbədə din dövlətdən ayrıdır. Ya, erməni katolikosu deyirsiniz. Aysa, erməni katolikosu. İndi görün ki, onlar, deməli, din səviyyəsində də bizi türkü düşman kimi görürlər. Və bu, bir il deyil, 10 il deyil, 100 il deyil, 200 ildir. Deyirlər, həqiqətə şəratdılar, şərə düşdü. Şərə şəratdılar, yerə düşdü. Azərbaycan 200 ildən çoxdur ki, qardaş, şərə düşüb. Hələ də şərdən qurtara bilmir. Siz inanın ki, sülh müqaviləsini bağlasaq da, yenə bir şərdən qutara bilməyəcək. Siz çox gözəl qeyd edirsiniz o bu məsələyə, yəni dini don geyindirmək, bunlar bu məqsəddə addım alır. İndi biz görürük də, ayrı-ayrı ölkələrdən verilən bəyanatlarda da bu məqamlara, yəni bu çox qorxulu məqama, yəni onun üzərinə gəlirlər. Amma bunlar bir baxmırlar ki, bunların tutaq ki, Ermənistanda Baqrat hərəkatı nədir? Baqratın dediklərinin hamısı anti-müsəlman, anti-türk, anti-Azərbaycan ruhundadır və faşist mahiyyətlidir. Bunu kör olub gözlərini açıb görmürlər və digər tərəfdən hətta ona qədər gedirlər ki, nə üçün İsrail Azərbaycanla bu cür münasibətlərə malikdir? Nə üçün İsrail Azərbaycanla hərbi sənaye sahəsində əməkdaşlıq edir? Bax, bir yəhudi əsilli Azərbaycanlı olaraq nə cavab verərdiniz onlara? Mən onlara cavab verərdim ki, bizə dost olan dövlətlər kimliyindən asılı olmayaraq, əgər dostdursa, biz onlarla həmişə müttəfiq olmağa hazırıq. İnanın ki, ayın 30-unda, deməli, sentyabrın 30-unda CBC kanalı mənə təklif elədi ki, cəbhə bölgələrinə çıxarsınızmı? Dedim, çıxarım. Müxtəsəri Ağdama gedən yolda bizi qaytardılar. O şim gəldik. Horadizdə, biz tərəfdə olan Horadizdə, deməli 40 dəqiqəlik müsahibə var idi, özü də rusca. Mən onda gördüm ki, Azərbaycanın 100 minlik ordusu yox, 200 minlik ordusu yox, 10 milyonluq ordusu var.
ve ne kadar Ermeniler bu muharebeni dini müstaviye geçirtmek isteseler de alınmadı. Çünkü bizim de Albert kimi kahramanımız var. Allah rahmet eylesin. Allah cami kahramanlarımıza. Albert Agaruno milli kahramanımız. Milli kahramanımıza rahmet eylesin. İndi görün ki Bakı şehrinde öz küçesinde mühteşem abidesi durur. Bu abidenin taşıyıcısı Albert olsa da ama bütün kahramanlarımıza həsr olunmuş bir abidedir. Bunlar bunu başa düşə bilmirlər. Başa düşürsünüz. Bunlar bunu başa düşə bilmirlər ki bugünkü gündə Azərbaycanda 40-ə qədər az sayılı xalqlar yaşayır. Amma hamımız da sülh, əminamanlıq, qardaşlıq şəraitində yaşayırıq. Bunun əsas səbəblərindən Şeyx Həzrətlərinin bir yerdə olması, ondan sonra komitənin dini qurumlarla iş üzrə dövlət komitəsi, multikulturalizm mərkəzi, bizim görüşlərimiz, bizim xaricdəki görüşlərimiz, daxildəki tədbirlərimiz, bunlar hamısı birdir. Biz xaricdə olanda bir dəfə deməli İngiltərədə deyib gülürük, indi hamı bizə gəlib bizindən şəkil çəkdirmək istəyir. İndi bunlar mətəl qalıblar ki, müsəlmanla yahudi deyib gülür. Xristiyanla katolik deyib gülür. Çünki özlərində yoxdur. Yoxdur axı. Başa düşürsünüzmü? Yoxdur. Ona görə də bunlar bunu hələ də dərk edə bilmirlər. Hələ də bunun nə dərəcədə düzgün onu həzm edə bilmirlər. Allah qəni qəni rəhmət eləsin Ulu Öndərə. Ulu Öndər deyirdi ki, tolerantlıq xalqın yüksək mədəniyyətinin təzahürüdür. Əlbəttə. Məhz Azərbaycan xalqının yüksək mədəniyyəti bu dini-mədəni müxtəlifliyin harmoniyasını yarada bilib. Və biz o harmoniyanın içində yaşayırıq, ömr edirik, övlətlərimiz böyüyür. Biz dil açanda övlətlərimiz iki dildə dil açır. Həm bizim danışıq dilimizdə, həm də Azərbaycan dilində. Ona görə də Milik müəllim, müqəddəs kitabımızda Qurani Kərimdə nə deyilir? Onların gözü var, görmürlər, qulaqları var, eşitmirlər, dilləri var, laldılar. Yəni bu həqiqətimizin qarşısında belədir və o günlərdə də bu gün olduğu kimi yenə də beynəlxalq hüquq işləmirdi, Eşad. Bəli, bəli. Heç bir beynəlxalq hüquq işləmirdi. Yəni o baxımdan öz interpretasiyalarında təbii ki özləri üçün işləyirdi. İraq əməliyyatı yəni maraqlarına toxunmuşdu, gözümüzün qarşısındaydı. Yuqoslaviya əməliyyatı yenə də eyni mənada. Amma bizə gələndə nə idi? Millətimizin lideri baxaq nə deyir. Beynəlxalq münasibətlərdə beynəlxalq hüquq işləmir. Əgər işləsəydi, BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi çoxdan icra ediləcəkdir. 27 il biz gözləyirdik ki, bu qətnamələr icra edilsin. Onlar sadəcə olaraq kağızda qaldı. Nə üçün? Çünki siyasi iradə göstərilmədi. Bu qətnamələrin icra mexanizmi müəyyən edilmədi. Və mənfur düşman hesab etdi ki, bu bundan sonra da buna məhəl qoymaya bilər, bundan sonra da beynəlxalq hüququ əzə bilər, bundan sonra da bizim torpaqlarımızda İstənilən çirkin əməllər törədə bilər. Biz onları məcbur etdik. Bizim yumruğumuz sadəcə olaraq düşmənin başını yaran yumruq deyil. Bizim yumruğumuz bizim birliyimizdir. Xalqımızın birliyi, məqsədyönlü fəaliyyət, beynəlxalq müstəvidə bizə sərf edən və ədaləti əks etdirən qərarların, qətnamələrin qəbul edilməsi. Bu mənada da Elşad müəllim güclü idik. Çünki ona qədər Avropa Şurası Parlament Assambleyasının, Birləşmiş Millətlər Təşkilatının, Avropa İnsan Hakları Məhkəməsinin Çıraqov işində Ermənistanın müharibə tərəfi kimi təsbit etməsi, bu məsələlər var idi. Amma nə? Buyurun. Amma yerinə yetirilmədi. Bəli, Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının 4 məlum qətnaməsi yerinə yetirilmədi. Bu qətnaməni kim qol çəkmişdi? Fransa, Rusiya, ABŞ. Yəni bu dövlətlər
Buna qol çəkmişlər və bunu yerinə yetirmədilər. Azərbaycan ordusu isə öz torpaqlarını azad edəndə, həmin qətnaməni yerinə yetirəndə yenidən bizim üstümüzə töküldülər. Və bu gün də əl çəkmirlər. Bu gün də həmin dünyanın o mərkəzləri, Fransası, Amerikanın müəyyən qüvvələri Azərbaycana qarşı yenidən sanksiyalar tətbiq edilmək istəyirlər. Niyə? Çünki Azərbaycan öz torpaqlarını azad edib, ərazi bütövlüyünü təmin edib. Görün, bizim üstümüzə gələn qüvvələr nələri fikirləşirlər. Dünya demokrat dərs keçirlər, ancaq bayaq siz dediniz kimi, istədikləri ölkəndə darmadağım edirlər. Onların sərvətinə, malına, mülkünə göz dikirlər. Bayaq çox gözəl danışıldı ki, bəli, Azərbaycan onların boğazında qalıb. Azərbaycan onların dediklərini etmir. Nə mənada etmir? Azərbaycanın öz dövlət marağı var, milli marağı var. Azərbaycan bu siyasət yeridir. Azərbaycan Ermənistan kimi hər kəsin qabağını buyruq qulbanmır. Çünki Ermənistan, biz bilirik ki, əldə qayrıma bir dövlətdir, müstəqil dövlətdir. İndiyə qədər Rusiya çarizminə, Sovet hökumətinə indi Rusiya xidmət edirdi, qulluq edirdi. Onların forpostu idi. İndi isə erməni öz xislətinə uyğun olaraq, Rusun kürəyinə bıçaq vuraraq, artıq üzünü tutub qərbə, Fransiya, Amerikaya. Artıq Amerikanın silahlı dəstəsini gətirib, sünükdə yerləşdirib. Yəni, budur Ermənistanın siyasəti, ancaq bizim siyasətimiz isə biz heç kimə tabi olmuruq, biz heç kimə heç kim gülmürük. Bizim arxalandığımız bizə bizim dostlarımızdır, dost ölkələrdir və Türk ailəsidir. Və ən böyük arxalandığımız da millətimizin iradəsidir. Bəli, milli birliyimizdir. Milli birliyimizdir. Və buna doğrudan qürur duyuruq. Bu gün Azərbaycanda tam sabitlik, sakitlikdir. Bəli. Mən rejissordan xahiş edərdim, yenə xəritəni versin. 2-3 dəqiqəmiz var, İlxan müəllim. Şuşa əməliyyatını və ümumiyyətlə bu istiqamətdə izah edin və sonraki yaranmış vəziyyəti də. Lütfən, amma qısa, vaxtımız çox azdır. Təbii ki, biz bilirik ki, Şuşa əməliyyatı ümumiyyətlə 44 günlük müharibəmizin şah əsəridir. Nəyə görə? Hər bölümünə elə də girdim. Bilirsiniz də, indi Şuşa nə qədər də 2000 metr yüksəklikdə dağlıq bir ərazidən yerləşmiş olsa da və 90 dərəcəlik bir sıldırım qayalarla perimetr üzrə əhatələnmiş olsa da və üzərində də 2000-ə yaxın Ermənistan silahlı qüvvələrinin 50 silahlı zirehli texnikaları qüvvəsi olsa da 3 istiqamətdən xüsusi təyinatlarımız bir gün ərzində Şuşanın zirvələrinə qalxdılar bir başqa, nəzarətə götürdülər bir başqa. Bura qədər artıq gəlib çıxanda baxın, indi təsadüfdənmi, indi qədərdənmi, hava elə dumanlı idi ki, bizim texniki vasitələrlə hücum əməliyyatı, əməliyyatlar keçirən xüsusi təyinatlarımızı pilotsuz uçuş aparatlarının görmə məhdudiyyəti üzərindən dəstəkləmək mümkün deyildi. Yəni, planlananda elə planlanmışdı ki, əməliyyat idarə olunacaq, dəstək gələcək. Hava elə vəziyyətə gətirdi ki, bunu edə bilməməsi şərti ilə dediyimiz o səbəbdən əli yalın üzərindəki ştat-stat silahları ilə o zirvələrə qalxaraq. Pənahabadı aldıq. İlxan müəllim, bəli. Burada Şuşanın alınması strateji mənada, hərbi strateji mənada. Əslində, müharibəni sonlandırdı. Müharibəni sonlandırılması demək idi. İndi mənfur düşmənin o özündən razı, əslində isə qorxaq o generalları, ekspertləri qaçıb getmişdilər. Bugün danışırlar ki, yox, biz yenə müqavimətimizi təşkil edə bilərdik, davam edə bilərdik. Davam etsəydilər, kapitulyasiya aktına imza atmasaydılar, Ermənistan ordusu deyilən o başı pozuqları hansı fəlakət gözləyirdi? Bilirsiniz də, bizim artıq xüsusi təyinatlarımız Şuşa əməliyyatını yekunlaşdıranda Laçın yolu nəzarətimizə keçmişdi. Ermənistanın əsas logistika yolu idi. Bu deməkdir ki, onlar imza atmasalar, bu şimal qruplaşması ki, var idi Şuşa əməliyyatı bitəndən sonra Rusiya sülməramların nəzarətinə keçdi. Oradakı 10 minə yaxın qruplaşma avtomatik olaraq ya əsir götürülməli idi, ya da məhv edilməli idi. İndi onlar o öz qabiliyyətlərini nə qədər şişitmiş olsalar da, əslində, üç tərəfli bəyanat bu şimal qruplaşmasının ayaqda qalmasını da biraz sığortalanmış oldu. O səbəbdən əslində gəldilər ki, antiterrorda 15 min ki, tərk etdilər burada ha. Həmin bu əməliyyatın nəticəsində davamı gəlsəydi, hamısı ya qənimətlər olaraq Azərbaycana təslim və devr edilmiş olacaq. Detallı danışam, İlxan mənim. Buyurun, vaxtımızın mənim məhdudiyyətindən biraz. Az qalıbdır, indi rejissor deyər neçə dəqiqə qalıb, ya saniyə.
Burada Ağdamda da qruplaşmalar var idi. Təbii, Ağdamda da qruplaşmalar Bəli. Var idi. Amma burada niyə biz Ağdamı, Kəlbəcəri, Laçını bilirsiniz də müharibə arealı olmadan, üç tərəfli bəyanatdan sonra bizə devretmə məcburiyyətində qaldılar da, bilirsiniz. Yəni devretməsəydilər Xankəndi də dərhal tutulacaqdı. Mən siz, təbii mən sizə dedim, biz Şuşa əməliyyatını keçirəndə artıq onların o Laçın nəfəsliyi bağlanmışdı artıq. Ağdamdakı birləşmələr də əsir götürüləcəkdi. Digərləri də diz çökəcəkdi. Ağdərə, Xocalı, Xankəndində bu qruplaşma nə var idisə, bunların çıxacağı yer Laçın koridorundan çıxa bilərdilər. O da bizim nəzarətimizdən idi. Bəli, təşəkkür edirəm Elxan Şıxaliyevə, hərbi ekspertimizə. Eyni zamanda Elşad Həsənova, bizim təhlükəsizlik üzrə ekspertimizə və Milli Xeyirdayev və da Yahudilər İcmasının rəhbərinə. Çox sağ olun, gəldiniz proqramımıza, rəng qatdınız, maraqlı çıxışlarınızı etdiniz. Əziz tamaşaçılar, bizim üçün bugünün əhəmiyyəti həm də ondadır ki, millət olaraq, yəni millət dediyimiz, İstər Talış, istər Ləzgi, istər Kürd, istər Avar, bütün, istər Türk, bütün millətlərin, etnik qrupların nümayəndələri azərbaycanlı olduğumuzu dünyaya sübut etdik. Və bugün azərbaycanlı məfkurəsi bərabərdir, qalibiyyət rəmzi kimi dünyada səslənirsə, biz əziz şəhidlərimizə borcluyuq, qəhrəman ordumuzun əsgər zabitlərinə, generallarına və ən başlıcası da Azərbaycan xalqının lideri Müzəffər Ali Başkomandanımız cənab İlham Əliyevə. Beləliklə, biz sizə hələlik deyirik, qarşıdakı proqramlarımızda yenidən görüşmək ümidi ilə sağ olun.